2023-cü ilin mayında ümumdünya səhiyyə təşkilatı COVID-19 pandemiyasının sona çatdığını elan etsə də, avqust ayında yoluxma halları yenidən artmağa başladı. Bütün dünyada olduğu kimi Azərbaycanda da omikron variantının alt tipləri, Eris və Priolanın olan bakalar görülməkdədir. Sadəcə burada bir sevindirici hal, omikron variantı alt variantının törətdiyi tənəffüs yolu infeksiyonlarında xəstə demək olar ki, qrip infeksiyonu kimi keçir. Daha çox ağırlaşmalar, xəstəxanaya yatmağa gərəkdirən vəziyyətlər sıx görülmür. Mədinə Abdullayevanın sözlərinə görə, əgər bu virusa yoluxanların sayında ciddi artma olmasa, karantin rejimi tamamilə ləğv oluna bilər. Risk qrupu olan xəstələrdə daha simptomatik keçə bilir. Təbii ki, digər delta variantında gördüyümüz kimi pneumoniya kimi ağırlaşmalar artıq sıx görmürük. Ona görə də hal-hazırda bununla koronavirus infeksiyonuna bağlı xəstəxanaya yatış və eyni zamanda ölüm səviyyəsində hər hansı bir artış görülmədiyi üçün karantin vəziyyəti ilə əlaqədar bir şey demək çox çətindir. Çünki bu vəziyyət əgər belə devam edərsə, hər hansı bir karantin vəziyyəti gözlənilmir. Eyni zamanda koronavirus əleyhinə vaksinasiya bu xəstəliyə qarşı ən böyük silahımızdır. Çünki virusdan qorunmağın və yayılmasının qarşısını almağın ən vacib yolu budur. Zemfira Rəcəb, Günel Məmmədyarlı, Rahib Səfərov.